qardaşı, dəyanəti belə ilim-ilim itirən, hə? Mən səni çıraqla axtarıram. Daha telekanallar, radio stansiyalar qalmadı, mən sənə axtarmayım. Bayramımız mübarək olsun. Xoş gəlmişəm, səfa gətirmişəm. Salam Cəfər müəllim. Seymur, salam elə. Dayan görüm, dəyanət kimdə otur görüm ha. Bu nədir belə bu şam? Biz öyrəşmişik bacı qardaş. Daha baxmırıq harda adam var, yoxdur. Əvvəllər mama ilə papa bizə aparam da, qonaqlıq azada. Baxmazdıq kim var, kim yox. Öyrəncəli bacı qardaş. Nətanətlə dəyanət bax belə üzr xahlıq eləyir. Aləmdə. Saçlar. Bunu açam belə. İmkan tapdın gecə ilə. Mənim heç belə vaxtım yoxdur. Yox, gecə ilə yox. Mən sənin şəkillərimə baxa baxa qalmışam. Biri gecə ilə şeir yazır. Nəsə gecə ilə nəsə eləyir. İndi də sən də gecə. Şeir yazmağa nə var ki? Gecə ilə deyil. İllər uzunudur mətanət. İllər uzunudur mən səni çırağdan axtaram. Bugün torpaq çərşənbəsidir. Bayramımız mübarək olsun. Sənə torpaq gətirmişəm. Öz bağımızdandır. Öz bağımızdandır. Açma, açma. Öz bağımızdandır. O torpaqda mətanət nə əksin? Mətanət gülü. Nə becərsən? Yox, mətanət günü sonra iniyəsən, bihuş olasın, sonra ilim ilim gəlib, iki ilə səni gələyə axtarım, lazım deyil. Yox, el eləmə, mətanət günü nə əkmə. Amma nə əksən, su verməsən, gübrə verməsən, öz-özünə bitib cücələcək, boyatacaq. Dəyanət, sən harada idin? Sən harada idin? Mən burada idim. Mən elə öz dədə baba yerimizdə, yurdumuzda. Deydim, mən burada Rusiyədə getmişdim. Az qalırdı o xoş qədəmin verilişindən gəlin. Bir dənə şəkli böyütmüşəm. Yaxşı elə. Başında bir dənə şuar çatmırdı. Ay aman. Heç nə, heç nə, heç nə. Qonaqlarım gəlib. Bax, bizim deyir Zəlimxan Yaqubu şeirindən dedi, gecə yazıb. Mağar dostu. Sən nə üçün belə edirsən? Dilədir, hə? Cəfər mənim, qardaşım tapıldı, sevindim, ayağımız yüngül oldu. Allah mehriban etsin. Can, can. Şəklimizi də çəkəyik gərək belə. Çəkdi, valla. Bir dənə stop kadr verin. Elə hara gedirdi mənlə dil oynayaq? Hara gedir dil oynayaq? Nə olur? Bayramda, bayramda oynayaqlar da. Yaşsa demirdim ki, ay mətanət, toyda bayramda gedirdi. Özümü biraz ağır apar. Dəyanətdir sən, dəyanət sən, şikayətsən. Məsələn, özümü ağır apar. Mətanət, mətanət, ne eləyək? Canım Beybala, canıva can, canım cənnətə. Orada kapıdan kimsə girmək istirdi, mən ona aman vermədim. Kim idi, qonağındı ya? Qonağındı, hə. Mən gedim, verilişin axırına can səni gözləyəcəm. Əkbər gəlməlidir, Əkbər, hə, hə. Zəhləm gedir ona. Mən də zəhləm gedir, amma da neyniyim da? Dünən zəng eləyib ki, yalvarıb ki, məni çağır verilişin. Vay, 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 ölmürək. Yaxşı, mən qoy gedim. Sən get, sən get. Saçlarımı qulatma. Getmə ya mən sizə, verilişin axırında sənin qapının kandarında gözləyəcəm. Hara mikrofonu aparırsan? Ona verim də. Ona vermə, mən verirəm mikrofonu ona. Cəfər müəllim, ayağınız